İraqın cənubunda yerləşən Qiqar əyalətinin Nəsriyə şəhərində koronavirusa yoluxan pasiyentlər üçün nəzərdə tutulan hospitalda yanğın baş verib. Bu barədə yerli Əl Arabiya telekanalı məlumat yayıb. Məlumata əsasən İmam Hüseyn adına xəstəxanada xəstələri oksigenlə təchiz edən balon partlayıb. Partlayışdan sonra yanğın başlayıb. Yanğın nəticəsində ölənlərin sayı 90 nəfərə çatıb. İraqın baş naziri Mustafa Əl-Kazimi ölkədə matəm elan edib. Qeyd edək ki, İraqda koronavirusa yoluxanlar üçün xəstəxanada yanğın baş verməsi ilk dəfə deyil. Bu il aprelin 24-də Bağdatda İbn Əl-Xətib adına hospitalda baş vermiş oxşar hadisə nəticəsində 82 nəfər həyatını itirib, 110 nəfər yaralanmışdı.